Salam, reala baxırsınız və biz sizə ən son məlumatları ötürməkdə davam edirik. Bildiyiniz kimi Bakıda Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının tərəflər konfransına hazırlıq dönəminin ilk iclası keçirilir və Pre-COP29 çərçivəsində ölkəmizdə müxtəlif iqlim sahələri üzrə mütəxəssislər gəliblər və mən istərdim ki, hazırda söhbətimizi məhz bununla əlaqədar müsahibimlə davam etdirək və mənim müsahibim Cecilia Njoki-Njegadır və o Birləşmiş Millətlər Təşkilat dəyişmələri üzrə icraçı katibidir. Miss Cecilia, mən istərdim ki, siz bizə məlumat verəsiniz ki, ümumiyyətlə COP29-un, yəni pre-COP-u biz COP öncəsi, COP-un artıq rəsmi şəkildə başlaması kimi hesab edə bilərikmi və pre-COP ümumiyyətlə nə deməkdir? Firstly, welcome, and my first question is regarding that can we just say that the pre-COP of COP29 is officially means that COP29 is already started? Indeed, the UNFCCC process, this is the process of the climate change negotiations, actually is a year-long event. And therefore, the pre-COP is an important moment, and it marks that the political stage of agreeing and bringing together leaders, ministers from all over the world, to start having a common understanding of how they would like to see the COP produce. We are looking at ministers here who have convened from all over the world, and they are going to be exchanging views, coming to an understanding of where they want to be and deliver when they come here to Baku for the COP itself. So indeed, it is an important moment for the COP. Əslində, mən belə deyərdim ki, COP əslində bir prosesdir və bu il boyu davam edən bir tədbirdir və pre-COP-un əslində əsas məqsədi isə ondan ibarətdir ki, müxtəlif ölkələrdən, yəni tərəflərin hər birinin cəmləşdiyi bir tədbirdir pre-COP və burada da COP29 zamanı müzakirə ediləcək məsələlərin başa düşülməsi üçün və tərəflərin hansı söhbət hansı istiqamətlərdə gedəcəyi ilə bağlı bu məsələlərə başa düşməsi üçün organizasiya olunan bir tədbirdir və bu gün də biz hər birimiz bunun üçün buraya toplaşmışdıq. So COP29 has 14 initiatives. And there are also some new things that Azerbaijan would like to show to the world at the COP29. So what do you think? What's going to be the difference between COP29 and previous COPs? COP29 is building on the achievements of the previous COP, and specifically COP28. The presidency initiatives are aimed to demonstrate the leadership, the commitment of the country of Azerbaijan in climate action. And therefore, some of them will be new initiatives, but many of them will be building up from what has been achieved in the past. And therefore, the theme of this pre-COP, which is on enabling action and building on ambition, actually aligns very well to that important thing of making sure we connect the dots and ensure that this COP actually builds on what the foundation that has been built before. Salam ondan ibarət oldu ki, COP29 zamanı Azərbaycan tərəfindən 14 təşəbbüs irəli sürülüb və COP29-u digər COP-lardan fərqləndirən cəhət nədən ibarət oldu və xanım Cecilia da öz cavabında bildirdi ki, əslində bu COP olduqca önəmlidir, çünki əvvəl keçirilən COP-larda müzakirə olunan və əldə olunmuş nailiyyətləri bu dəfə artıq tətbiq etmək zamanıdır və COP29-dan gözləntilər olduqca yüksəkdir və biz belə düşünürük ki, COP29-u qarşısına qoyduğu hədəflərin hər birini reallaşdırmağa çalışacaq. Last question. The climate crisis is getting for a big scale. 1.5 degrees is like extremely hot. So what do you think? How each person should understand this and what is the green responsibility? Yeah, in fact, that's true. I mean, we need to act urgently, and this urgency requires each and every one of us to take our responsibility. Yes, there is some collective attention that many countries together need to take, but also us as individuals, we need to change our habits. We need to ensure that we use our energy efficiently, just turn off the lights. We need to ensure that we use our water in a sustainable way, so let's not leave the taps running.
Let's ensure that we dispose our garbage in the best way possible and that we recycle so that we reduce the amount of waste that's ending up in the waste dumping site. And so we can all take action, and we do have a responsibility, and we have the opportunity now to demonstrate here in Baku, in Azerbaijan, that it is possible for each of us to be responsible. Thank you so much. Solomon'un ibaret idi ki, havalar ısınır, dünyada global ısınma gelir ve 1.5 derece ısınan dünyamızı kontrol altında saklamak lazımdır. Ve tabii ki burada esas meseleler, en önemli meselelerden biri de yaşıl mesuliyet ve her birimizin etmeli olduğumuz verdişlerdi. Ve hanım Cecilia da cevabında bildirdi ki, aslında her şey ele ışıkların, yani elektrik enerjisinin yandırıp söndürülmesinden başlıyor. Yani biz buna dikkat ederekse ve biz her sərf etdiyimiz enerjinin qədrini bilərsə, yalnız bundan sonra biz fərdi və yaşıl məsuliyyətimiz haqqında danışa bilərik və bu da hər bir vətəndaşın üzərinə düşən məsələdir ki, biz bunu mütləq şəkildə başa düşməliyik, çünki bizim etdiyimiz hər bir hərəkət planetin isinməsinə gedir və bunun da qarşısını almaq yenə də öz əllərimizdir və hər şey fərdi məsuliyyətdən başlayır. Mən sizə çox təşəkkür edirəm ki, siz Prekopda iştirak edirsiniz və moderatorluq edirsiniz eyni zamanda. Və COP29-da sizinlə yenidən görüşmək ümidilə, çünki artıq bir aydan az bir vaxt qaldı. Və bir daha xatırladım ki, mənim müsahibim Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının, Tərəflər Konferansının icraçı katibi idi və biz onunla məhz pre-COP29-la bağlı əsas mövzuları, daha doğrusu burada müzakirə olunan mövzuları və ümumi mövzuları müzakirə etdik. Mənim səhərləri çatıracaqlarım bunlardan ibarətdir. Siz serialı izləməkdə davam edin. Thank you so much for joining us to the Pro Life. Thank you. Thank you very much.